Hacker. Bu sözə bir çox internet istifadəçilərinin dilində rast gəlinir. Hər kəs hacker olmaq istəyir və hacker kimi tanınmaq istəyir. Çünki hackerlər internet dünyasının krallarıdır. Güclü hacker sistemləri sındırıb istədiyini ala bilər. Hacker. O həm də polis, hakim və cəlladdır. Yəni verilənlərdən istifadə etməklə bir insanın və ya sistemin zəif tərəflərini öyrənir, sorğulayır, cəzalandırır və icra edir. Bu xüsusiyyətlərə malik insan olmaq buna görə də hər bir internet istifadəçisinin arzusudur. Bəs bu insanlar bu səviyyəyə necə çatırlar? 1-2 aydır hacker dünyasını araşdıran insan bu səviyyəyə asanlıqla çata bilərmi? Əlbəttə yox. Bu səviyyəyə çatmaq üçün bilik resursları, say, oxumaq, testlər və çox uzun müddət lazımdır. Digər insanlar Facebook və Instagramda qız axtararaq küçədə gəzərkən bu insanlar hər gün bir şey öyrənmək üçün çalışırlar. Ən kiçik bir səhv etsələr, digər hakerlərin qurbanını çevriləcəklərini çox yaxşı bilirlər. Və buna görə də internetdə məlumat almağa və həm öz təhlükəsizliklərini, həm də hücum strategiyaları üçün hər gün sınaqdan keçməyə davam edirlər. Hakerlərin məqsədi nədir? Belə bir sual veriləndə veriləcək cavab var. Heç bir haker olmaq fikrinə düşmür. Söhbət əsl hakerlərdən gedir. Hazırda qeyri-qanuni saytları sındırmaq, sistem zəifliklərini tapmaq, həmin sistemə daxil olmaq və onun təhlükəsi olmadığını bildirmək onların ən çox həzz aldıqları şeylər sırasındadır. Hakerlər biraz egoistdirlər. Bəziləri, hakerlər tanınmaz, ən yaxşı haker özünü gizlədən hakerdir. Kimi sözlər desə də, bunlar uşaqca sözlərdir. Haker sistemi girəndə, onu tanıya biləcək şeylərdən uzaqlaşacaq, amma o mütləq adını haker dünyasında tanınmaq istəyəcək. Amma əsl haker nəsə edəndə bunu öz gözləri ilə görür. İstəyir ki, əsəri yayılanıb bütün dünyaya müraciət etsin. Heç bir haker sistemə daxil olarkən adını, soyadını, ünvanını böyük həflə yazıb polisi dəvət etməzdi. Onun etdiyi tək logosu və ya nikini daxil edərək sistemdə boşluq olduğunu göstərmək və bunu etdiyini sübut etməkdir. Hakerin bilməli olduğu məlumat və dillər Windows və Linux əməliyyat sistemləri, Delphi, Visual Basic, Plain Basic və s. sistem proqramlaşdırma dilləri, Flash, Adobe, FrontPage və s. web dizayn proqramları, HTML, Java, PHP və s. web proqramlaşdırma dillərini bilməlidirlər. Həmçinin yaxşı hacker exploitdən necə istifadə etməyi bilməli, exploit yazmağı bacarmalıdır. Bütün bunları internetdə araşdıracaq, tətbiq edəcək və çox şey öyrənəcəksiniz. Bütün bunları öyrənmək və etmək üçün əsl hakerə ən azı 4 il lazımdır. Bu 4 ildə yeni sistemlər, yeni proqramlar, yəni boşluqlar meydana çıxacaq. Hek belə işləyir. Haker nə qədər davam edəcək? Haker işini üst-üstə qoyur. O hesab edir və zirvəyə çatdıqdan sonra kiçik biznesini bir kənara qoyub, gölgə balıq ovuna getməli, əsl dostları ilə vaxt keçirməli, əylənməli, ailəsi və işi ilə daha çox vaxt keçirməlidir və lazım olanı edir. Bəli dostlar, videomuz bu qədər idi. Ümid edirəm ki, videonu bəyəndiniz. Videonu bəyəndinizsə, kanala abunə olub, like atmağı unutmayın. Sağ olun.